Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi, Səbail rayonu ərazisində yerləşən obyektdə baş vermiş partlayış zamanı xəsarət alanlardan bir nəfər 1999-cu il təvəllüdlü Fərqanə Eynulayeva bugün dünyasını dəyişib. Təbibdən Asxibir.com-a verilən məlumata görə o, 60-62% və 3-cü dərəcəli yanıq xəsarəti ilə reanimasiyada olan kritik ağır xəstələrdən biri idi. Asxibir.com vəfat edən gənc qızın fotosunu təqdim edir. Allah rəhmət eləsin. Amin, amin.